Hanım kanalımıza neyin bağlı müracaat etmiştiniz? Mən yoldaşımla bağlı sizin kanala müraciət elədim. Mən yoldaşım ağır yaralanır. Yəni, özü qazidir. İki döyüşün ikisində de. Yoldaşımın adı, soyadını. Əbilova Araz, Şamxaloğlu. Yoldaşım iki döyüşdə döyüşüb. Oradan saxsalanmaq gəlir. Birinci və ikinci Qarabağ döyüşlərində döyüşüb. Bəli, bəli. Birinci və ikinci Qarabağ döyüşündə döyüşüb. Özü könüllü gedir. Gedir döyüşüb orada. Ama İndi haçlar manat ona təqayüd verdiklərinə görə, yəni imkanımız olmadığına məcbur olub fəhlə işləyir. O günü 30 manata fəhlə işləyir. Oradakı deyilənə görə, gah deyirlər maşın vurub, gah deyirlər dərədən yıxılıb. Amma fakt budur ki, Zeynəb Abdin Tağıyev adına toxuculuq fabrikində, nə bilim, dediyinə görə orada söküntü işlərində işləyirdi. Oradan da ki, mənə qoğuşum ziyar... Neçə müddətdə orada işləyirdi? Haradasa var da bir 6-7 ay, yəni təxmini bilmirəm. 6-7 ayda orada söküntü işləyirdi? İndən azdı yəni. Orada işləyirdim. Oradan da ki, gəlib qoğuşu bizə belə xəbər edir, mən evdə olmamışam. Uşaqlara belə bir söz deyir ki, anama xəbər eləyirəm ki, atın Semoşka xəstəxanasında ağır vəziyyətdədir. İş yoldaşları da? Bəli, bəli. Orada, sonra mən gəlmişəm Semoşka xəstəxanasına. Orada mənə dedilər ki, həmin o qoğuşun ziya, sonra Çingiz adında biri, o kim ki mənim yoldaşım işlədirdi. Mənim qabağıma gəldilər, birində onlarla, nə bilim, qazi dediklərinə görə qazidir. 4 nəfər idilər, ikisinin adını bilmirəm. Onlar mənə yaxınlaşdı, dedi ki, heç də şikayət etmə, yəni yoldaşıma heç nə olmuyor. Yəni sən kiməsə şikayət eləsən, bizim çörək yerimiz bağlanır. Yəni, mən də ona görə dedim ki, mən yoldaşımı görmək istəyirəm. Getdim yaxına, getdim, onlar mənə icazı vermədilər, dedim. Mən getdim orada, nəzarətçi bir bəyə yaxınlaşdım, dedim ona ki, mənə Əbilov Arazın həkimi lazımdır. Onlar həkimi bayra çağırdılar, həkim gəldi, ondan soruşdum ki, mənim yoldaşımın vəziyyəti necədir? Orada mənə belə bir söz işlətdi ki, sənin yoldaşının bədənində sağ yer yoxdur. Başında, başının qapağında sınığı var, sonra beynində, necə deyim? Sirkələ, beynində sirkələnmə var. Travma alıbdır? Bəli. Kəllə beyin travması? Bəli, bəli. Kəllə beyin travması alıb, beyninə qan yığılıb. İndi hal-hazırda o qanın qabağını almaq mümkün deyil. Yəni, bu insanlar da, onu işlədən insanlar da qaçıb gizləniblər. Mənə də deyirlər ki, heç polisə belə müraciət eləməklə ki, polis gələcək deyib, bizdən pul tələb eləyəcək. Yəni, sizə baxa bilməyəcək. Yaxşısı budur ki, polisə verdiyimiz pulu sizə verək. Heç onu da... Polisində qədər kimdən vətəndaşdan pul tələb edib ki, bunlar polisin adına belə şey verirlər? Onların dediyinə görə, yəni ki, onların dediyi sözü deyirəm. Mən amma gəldim, onları helənçiyini görəndə, yoldaşımı vəziyyətini eşidəndə. Mən çıxdım onlara, qayıtdım ki, niyə mənə yalan danışırsınız da? Niyə axı, örfasır edirsiniz işin üstün? Onlar, mənim kızım da mənlə bərabər, onlara elədi ki, qayıtdı ki, kişilikdən deyil axıb ki, niyə belə edirsiniz? O ayağı kəsik o kişi mənim qızıma təhqir eləməklə qayıt ki, sən hələ bir ged özünü güzgüdə baxdın. Qız uşağı özünə nəyə baxmalıdır ki, baş açmadı, bu nə demək istəyir? Bu, yoldaşınızı eşitləyən şəxslər də qazi olublar. Bəli, bəli, dediyinə görə, həmin o ziya, qapı qoğuşumda bilirəm, şeydir, qazidir, bəli. Amma... Bu, yoldaşınızı əsas işlədən bu toxuculuq fabrikinin, toxuculuq yox, orada dikiş fabriki gedir orada. Hacı Zeynəbdin Tağıyev adına dikiş fabriki. Bu fabrikin rəhbəri ilə bağlı hər hansı bir məlumat bilirdiniz siz ki, yoldaşınız, qazimiz Araz Əbilov kimlə işləyir, kimin tapışıq əsasında işləyir, kimdən maaş alır? Ancaq orada Çingizin adı çəkilirdi. Çingizlə biz sizin məlumatınız üzərinə əlaqə saxladıq. Çingiz bildirdi ki, biz fəhləyik, belə elə, bəs günü 23 madı fəhlə işləyirik. Daha sonra, amma, daha sonra amma burada səs-küy salacaq bir şeyin olmadığını dedi və sizə dəfələrlə gəlirəm xəstəxanaya, gəlirəm xəstəxanaya, müalicə üçün vəsait çatırım deyil.
Mən onlara zəng elədim, mənim telefonumu söndürdülər, mənə cavab vermirlər. Mən də tək qadın, mən indi bu yoldaşımı məsəl üçün nədən müalicə elətdirə bilərəm, mənim imkanım yox, bir şeyim yox. Araz Bey'den, gazimizden ne kadar işitmiştiniz ki, kim de işitir, yani zavodun müdürü kimdi? Valla adı yadımdan çıkıyor, onu düzgün deyim ki adı yadımdan çıkıyor. Ama onu bilirəm ki, bu yakında xaricdeymiş kimdirsə, ayın 27-si geldi Bakıya. 27-ci alıb, 29-cu da yoldaşınız bu alıb. 29-cu da bəli, mənim yoldaşım bu xəsarəti alıb. Bizim vasitəsində kimlərə müraciət etmək istəyirsiniz burada? Mən o prezident İlham Əliyevdən kömək istəyərəm. Onun xanımı, Mehriban xanımdan kömək istəyərəm. Yəni bu işə bir baxsınlar. Yəni mənim yoldaşım könüllü olaraq. İki müharibənin içində də vətən müharibəsi, içində də gedib iştirak edir. 44 günlükdə o könüllü gedir. Könüllü gelen gazilerimizden gelir. Bəli, könüllü gelir ki. Gazi olduğu halda bir anca yine könüllü dövüşebilir. Bəli, halda yine de könüllü gelir. Gayet ki, benim vətən uşaqlarım, körpə gözü uşaqlar qabağda gelirsə, benim torpağımdır. Mən torpağıma canla başdan gelip qulluq eləməliyəm. Yine de sizden xahiş edirəm, bir könüllü gelin. Yani benim gücüm çatmıyor. Ben de gücüm çatmıyor.